Mərziyə Sarvan yazır ki, bu ilki baharda şəhid qanı var. Bu ilki baharda ana fəryadı. Bu ilki baharın gəlişi başqa, bu ilki baharın başqadır dadı. Bu ilki baharda lalələr rəngin almış şəhidlərin al qanlarından. Çiçəklər utanır, açsın, açmasın, taleyi yarımçıq fidanlarından. Bu ilki baharda şamlar yandırıb, şəhid məzarına getdi xonçalar. Boynu bükük qalıb, saralıb, solub, yarını itirmiş nakam göncələr. Bir ata fəryadı ucalır göyə, çarəsiz körpənin baxışlarında. Bir ana qəlbinin alovu sönür torpağa tökdüyü göz yaşlarında. Sevinc də, duyğu da, göz yaşı da var bu ilki baharın çiçəklərində. Azadlıq sevinci, bayram coşqusu, qələbə müjdəsi ləçəklərində. Bu ilki baharda şəhid qanı var. Bu ilki baharda ana fəryadı. Bu ilki baharın gəlişi başqa. Bu ilki baharın başqadır dadı. Bu ilki baharın gəlişi başqa. Bu ilki baharın başqadır dadı. Nə deyəsən bu fələyin işinə? Başımıza hər oyunu açır da. Baxt günəşi üzümüzə gülmədi, ömür gün də vaxtsız gəlib keçir da. Can atırsan səadətə çatmağa, qəm qüssəni ürəyindən atmağa, hey qaçırsan xoşbəxtliyi tutmağa, bir quş olub əllərindən uçur da. Çarəsizlik salır səni taqətdən, xəbərsizsən öz yolunda şöhrətdən. Zaman gəlir, anlayırsan söhbətdən, dost tanış da görüb kənar keçir da. Anlamazsan bu dünyanın feilini, çaşbaş qalıb görməyirsən xeyrini. İş düz gəlmir, meyə salır meylini. Soruşanda deyirlər ki, içir da. İş düz gəlmir, meyə salır meylini. Soruşanda deyirlər ki, içir da.